Dostlar, yenidən YouTube kanalımızda xoş gördük sizləri. Nə vaxtdır ki, video çəkə bilmirik. Əslində, çox istəyirdik video çəkmək, amma vaxtımız yox idi. Hətta yeni ilə aid videoda, çox gözəl bir videoda çəkmişdik. Sadəcə montaj edə bilmədiyimiz üçün, həm də çox imtahanlar vaxtı idi, montaj edə bilmədiyimiz üçün, ona görə yerləşdirə bilmədik. Nəhayət, bugün maraqlı bir video ilə yenidən qarşınızdayıq. Bugünkü videomuzun mövzusu Fox nömrəsidir. Bir Fox nömrəsi göstərəcək. Ümid edirik ki, çox bəyənərsiniz bu videonu və əyləncəli keçər. Və həmin Fox nömrəsini necə etdi, necə baş verdiyini və siz də onu şərhlərdə yaza bilərsiniz. Öz fikirlərinizi. Kim sirrini bilirsə, paylaşa bilər. Bəli. Instagram səhifəmizdə də altta çıxacaq indi. Instagram səhifəmizdə də yorum bölməsində, şərh bölməsində bildirə bilərsiniz. Yəni. Elə isə, keçək Fox nömrəmizə. Başlayın. Let's go! Deməli, bu nömrədə bizə 2 papaq və 4 ədəd kağız lazımdır. Bu nömrəni bizə uşaq vaxtı çox eləmişdilər. Çox maraqlı gəlirdi bizə. Həmişə göstərəndə bizə deyirdi, aa, necə oldu görəsən, mən də sizə göstərəcəm. Və öyrəndi və bunu sizinlə də indi bölüşmək istəyirəm. Başlayıq hazırlamağa. Deməli, 4 ədəd kağızımız var. Papaqlarımız içində heç. Hə, budur. Ötürdüm digərinin içinə. İndi yenə papağı qoyum. Və indi bu kağızı onun içinə ötürəcəyəm. Həmin də görürsünüz kağızı. Bu papağın içindeki kağısı, bunu papağa göndereceğim. Dört adet kağız. Bunun içinde de yine hatırlatmak için papağımın içinde hiç ne yok idi. Bunda da yoktur. Yani ben ümit ederim ki videomuzu beğenirsiniz. Kanalımıza abone olmayı unutmayın.